Müdafiə Sənayesi Nazirliyinin zavodunda güclü partlayış olub. Hadisə Şirvan şəhərindəki Araz zavodunda qeydə alınıb. Qəza nəticəsində zavodun 3 əməkdaşı yüngül xəsarət alıb. Hazırda prokurorluq əməkdaşları hadisə yerini müayinə edir və digər zəruri prosessual hərəkətlər yerinə yetirir. Hadisənin zavodun sexlərindən birində mina atan silahın 120 mm-lik mərmisinin çəkiclə vurularaq sıxılması nəticəsində baş verdiyi ehtimal edilir. Faktla bağlı Şirvan şəhər prokurorluğunda araşdırma aparılır. Araz zavodunda baş veren partlama nəticəsində Şirvan şəhər mərkəzi xəstəxanasına 3 nəfər şəxs daxil olunmuşdur. Bunlarda birində sol əlin kəsilmiş sıxılmış yarası, digərində alın nahiyəsinin kəsilmiş yarası, digərində isə paratrauma diaqnozu ilə daxil olmuşdur. Xəstələrə yardımlar göstərilmiş, hal-hazırda vəziyyətləri stabildir.